qumbaranın üstünə atılıb, 30 əskərimizi xilas edərək qəhrəmancasına şəhid olub. Biqaz son xəbər aza istinadən xəbər verir ki, vətən müharibəsində sinəsini ölümə sipər edən həmin əskər Məmmədli Nicat Rizvan oğludur. O, 1988-ci ildə Naxçıvanın Culufa rayonunda anadan olub. 2020-ci ilin avqust ayında hərbi məktəbi bitirib, Ağcabədidə leytinant kimi hərbi qulluğuna davam edib. Müharibə başlayan gündən Suqovşan istiqamətində böyük qəhrəmanlıqlar göstərib. Şəhidimiz doğulub boya başa çatdığı Culufa rayonunda dəfin olunub. Allah rəhmət eləsin.